Hamıya salam. Bugün bize kim bakırsa ve izləyirsə bu günləri Aynur xanım ilə bərabər hazırladığımız yeməkləri sizinlə paylaşacağıq. Mən bu günləri Aynur xanımın hazırladığı plovu hazırlayıb sizinlə paylaşıram. Aynur xanım isə bizim Azərbaycan mətbəximizin gözəl şirniyyatı olan paxlavanı hazırlayır. Demək, əvvəlcə soğanı xırda-xırda keçək yemək hazırlamağa. Soğanı xırda-xırda doğradım və duru yağ əlavə etdim. Əgər istəyirsinizsə zeytun yağı və yaxud da ki günə baxan yağı əlavə edib qızılı rəngə çalana qədər qızardıram. Əlbəttə ki, həzin bir odda. Artıq toyuqları qaynatmışam və bu hissələrini götürürəm. Yağı da əvvəlcə qızartdım, sonra isə qaynadıram ki, artıq pişmiş olsun. Duxovkanı yandırıram, bişirirəm 180 dərəcə Selsi, 160-180 dərəcə Selsi temperaturda hazırlayarkən yəqin ki, hərə öz duxovkasını, yəni peçkasını, sobanı necə bişirmə dərəcəsini dəqiq bilir və ona nəzarət etməyi belə unutmayın. Soğanlar qızarsın burada. Eyni zamanda Aynur xanımın kanalının linkini burada paylaşıram. Aynur'un yemək və pasta tarifləri Almaniyada yaşayır. Alman mətbəxindən həm Türk mətbəxi, həm də ki Alman mətbəxinin gözəl nemətli yeməklərini də pişirib hazırlayıb paylaşır. Baxmağı belə, abunə olmağı belə unutmayın. Ailə üzvlərimizin sayına görə 3 stəkan düyünü soyuq suda yudum və dediyim kimi soğan artıq qızarmaq üzərdir. Düyünü içərisinə əlavə edirəm. Azca soğanla bərabər yağda qızardıram. Təqribən 3 və yaxud da ki 4 dəqiqə bəs edir. Sonra isə bulyonu düyünün içərisinə əlavə edirəm. Yenə də təqribən 3 dəqiqədən sonra qaz sobasının üzərindən bir kənara çəkirəm. Düyünü əgər qazan varsa, qazanın içərisinə və yaxud da ki, duxovka üçün belə bir dərin tavanın içərisinə əlavə edirəm. Azca zəfəranlı su hazırladım və üzərinə səpirəm. Belə, gördüyünüz kimi bulyon artıq düyünün üzərinə çıxmış olur. Əgər bulyon azdırsa, qaynar su üzərinə əlavə edin. Sonra isə ehtiyatla toyuqları düyünün üzərinə yığıram. Müəyyən qədər düzəliş verim. Əgər evdə tomat pastası varsa, tomat pastası və yaxud da ki, mən qış üçün hazırladığım pomidorlu və acı biberli belə bir sosdan istifadə edirəm bu günləri. Azca mayonez əlavə edirəm. Tam biraz fərqli olaraq. Əgər tomat pastası əlavə edirsinizsə, istiot vurmağı unutmayın. Yəni, ağız təminizə uyğun. Yaxşıca qarışdırıram. Hazır. Sonra isə toyuğun üzərinə çəkirəm. Sonra isə azca kişmiş yumuşam, bir qırağına kişmiş əlavə edirəm. Əgər xoşlayarsınızsa zirinc və yaxud da ki kişmiş qayısı soğanı qızardarkən birlikdə qızardın, sonra isə düyünü əlavə edin. Yəqin ki onun da dadı daha da yaxşı olar. Yəni elə adam var kişmiş xoşlamır, plovla, düyülə, aşla yeməyi. Yəni ki kənarına bir qırağa qoyuram ki kim xoşlayırsa onun üçün əlavə edim, kim xoşlamırsa ayrıca. Dediyim kimi qaz sobasında duxovkada bişməyə qoyuram.
Bişdikdən sonra artıq toyuqlar da qızarır. Sonra isə qablara çəkib yeməyə, süfrəyə verirəm. Mənə elə gəlir ki, bu gözəl Ramazan ayında süfrəmiz üçün, yemək üçün iftar yeməyinə və yaxud da ki, səhər yeməyinə daha da yaxşıdır. Bugün də hazırladığım bu qədər. Aynur xanımın da kanalına göz atmağı belə unutmayın. Yenə təkrar edirəm, kanalın adı Aynur'un yemək və pasta tarifləri. O da bugünləri paxlava hazırlayacaq. Sağollaşmıram, yenə də